Assalamu alaikum ve rahmetullahi ve barakatuh. Aziz, ətir sevən, dəyərli müştərilərimiz, Razin Talkuçkası Qaçqınlar Bazarı ilə üzbəyiz olan Attar Galleri ətir dükanına yeni hədiyə qutularımız gəlib, əlhəmdülillə. Hədiyə qutuları çox keyfiyyətlidir. Özünüzdə gördüyünüz kimi qaşdı. İçləri də cürbəcür rəngli. Maşallah olsun, Allah bərəkət versin. Sevdiklərinizə hədiyə qutularla sevindirə bilərsiniz. Şübhəsiz ki, içində də mütləq şəkildə ətir olmaq şərti ilə. Və baxın, çox gözəldir həqiqətən də. Eyni rəngli olsa da, cürbəcür rəngli qaşlarla əhatə olunmuşdur. Və çox keyfiyyətlidir. Rəngləri də çox baqatı və görsənir. Maşallah olsun. Allah qardaşlarım ona bərəkət versin. Bu fırsatı əldən verməyin. Görün nə gözəl yaraşır. İçi də çox gözəl, səliqəli işlənib. Gördüyünüz kimi. Məsələn, hər hansısa bir ətir qabını qoyaq. Bir gözəl bir rəngli qaba. Görün nə gözəl yaraşır maşallah. Yəni cürbəcür rəngli qablar və cürbəcür çeşidli qablar həmçinin. Özünüz də görə bilərsiniz. Bu da yeni qablarımızdır. Çox super, gözəl. Hədiyə vermək üçün çox gözəl, baqatı görsənəndir. Gördüyünüz kimi, məsələn, içi göy rəngli parçayla olan da var və cürbəcür rəngli parçalarla da əhatə olunmuş var. Özü də gördüyünüz kimi çox gözəl keyfiyyəti görsənir. Və həmçinin ətirlərimiz Avropa mallarıdır. Çox keyfiyyətli ətirlərimiz var. Qalıcılığı, keyfiyyəti çox gözəldir. Sizi Razin Talkuçkası, Qaçqınlar Bazarı, Bank Restoranı izləyiriz. 5 mərtəbə binanın yanında olan Attar Qaleriyasına dəvət edirik. İnşallah kimsə maraqlanmaq istəsə, Allah azından gəlib Attar Qaleriyası ətir dükanına dəyər bilər. 070-455-37-05 Rafiq qardaş. Assalamu alaikum və rahmetullahi və barakatuhu.